Dünya resurslarına olan həddindən artıq tələbat isə onların sürətlə tükədilməsinə səbəb olur. Bu isə ekoloji fəlakətlə nəticələnə bilər. Artıq BMT bu barədə hesabat hazırlayıb. Qeyd olunub ki, əsas təhlükə su mənbələrinin tükənməsidir. İqlim dəyişiklikləri və onların canlı aləmə təsiri dünya ekosistemi üçün təhlükə yaratmağa davam edir. Qlobal istiləşmə, yeraltı suların kütləvi şəkildə tükənməsi, buzlaqların əriməsi kimi hallar ekosistemin sürətlə məhvinə səbəb olur. Bu fonda mütəxəssislər müvafiq addımlar atmağa çağırıb. İnsanları və təbiəti ayrı varlıqlar kimi düşünmək olmaz. Əksinə, fərqli təbii proseslərdə onların vəhdətini təşkil etmək lazımdır. Məsələn, şəhərimizdə daha çox yaşıl sahələr yaratmalı, çayların təbii axınını təmin etməliyik. Lakin problem yalnız təbiətin şıltaqlığı ilə yekunlaşmır. BMT-nin hesablamalarına görə, dünya resurslarının yöndəmsiz tükədilməsi növbəti ekoloji fəlakətlə nəticələnə bilər. Qeyd olunur ki, dağıdıcı təsirlərdən qorunmaq üçün dünya resursları daha yaxşı idarə olunmalıdır. Əsas narahatlıq doğuran məsələlərdən biri su mənbəyinin tükənmə təhlükəsidir. Biz əkin sahələrimizi sulamaq və ya quyulardan istifadə edərək içməli su təmin etmək üçün yer altından səthə su çəkdik. Səthə çəkilən sudan həddən artıq çox istifadə etməklə su mənbəyi də tükənməyə başlayır. Bununla da məhsullar sıradan çıxa və fermerlər dolanışıq vasitələrini itirə bilərlər. Bu isə aclıqla nəticələnə bilər. BMT mütəxəssisləri dünya resurslarının düzgün idarəsi üçün PEEK sistemindən istifadə edirlər. Torpaqdan istifadəni və istifadədəki dəyişiklikləri, həmçinin qurunt sularını, eləcə də əriyən buzlaqları izləmək üçün peyklərdən geniş istifadə edirik və bu məlumat təbii ehtiyatların daha yaxşı idarə edilməsi və biomüxtəlifliyin, yaşayış yerlərinin qorunmasına yardımcı olur. Araşdırmalara görə, Amerikada 2100-cü ilə qədər yeraltı suların 40%-i kənd təsərrüfatını təmin edə bilməyəcək. Bu problem Hindistanı da gözləyir. Ölkənin şimal-qərb bölgəsi çörək səbəti rolunu oynayır. Hesabatda qeyd edilir ki, region Hindistanın düyü və buğda istehsalının 85%-ni təmin edir. Lakin su quyularının 78%-i həddən artıq istismar olunur. Bu da 2025-ci ilə qədər yeraltı suların kritik səviyyədə qalmasına səbəb olacaq.